Oktyabrın 19-unda Aksafada olarkən Prezident İlham Əliyev rayon mədəniyyət mərkəzində əsaslı təmir və yenidən qurmadan sonra yaradılan şəraitlə tanış oldu. Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə tikilən mərkəzin binasında əsas tamaşa salonu genişləndirilərək 220 yerliyə çatdırılıb. Burada kafe, inzibati, yardımçı və qrim otaqları, həmçinin kitabxana da fəaliyyət göstərir. Mərkəzin yerləşdiyi Eyvaz, Qələmçəli və Nüsrət Kəsəmənli küçələrində əsaslı təmir işləri aparılıb, müasir işıqlandırma sistemi yaradılıb. Səkiləri dekorativ daş düzülüb, asfalt örtüyü yenilənib.